Bugün Müslüman dünyasında Müqəddəs Qurban Bayramı qeyd edilir. Təzəpir məscidində bayram namazı qılınıb. Şəriət qaydalarına görə qurban kəsimi iyulun 9-undan başlayaraq 3 gün davam edə bilər. Qurban bayramına dair hökmlərə və şəri qaydalara əsasən qurban kəsmək Məkkədə həcc ziyarətini icra edən zəvvarlara vacib buyurulub. Səhərimiz bayram namazının azan səsi ilə açıldı. Təzəpir məscidində Hacı Şamil Rəsulovun imamətliyi ilə namaz qılınaraq dualar edildi. Bayram namazı insanları bir-birinə yaxınlaşdırır, birliyi ifadə edir. Təqribən bizim bir 150 nəfərə yaxın namaz qılanımız vardı. Bugün de Allah qoysa biz namaz qılarıq, sabah da namaz qılarıq. Allah'tan arzumuz budur ki, Allah bütün kəsilən qurbanları qəbul etsin, qılınan namazları etdiyib. Biz bütün duaları xalqımız haqqında, dövlətimiz haqqında, vəhdətimiz haqqında qəbul etsin. Eyni cümlədə Şeyh Həzrətləri də Qafqaz Müsəlmanları İdarəsinin sədri xalqımızı bu gözəl bayram münasibəti ilə təbrik elədi və xalqımıza qarşıdakı illərdə gözəl günlər, firavan günlər, xeyir bərəkət arzuladı. Təbii ki, bu bayramda qurbanlıq heyvan kəsimi də əsas amillərdən biridir. Bunu nəzərə alan Kənd Təsərrüfatı Nazirliyi bugün və sabah Bakı və Sumqayıt şəhərində kənddən şəhərə qurban yarmarkası keçirir. Qurbanlıq heyvanları onlayn sifariş etmək olar. Vətəndaşlar sifarişlərini seçdikləri məntəqəyə yaxınlaşaraq təhvil ala bilərlər. Sifariş zamanı qurbanlıqların çatdırılma saatı, günü və eləcə də satış məntəqəsinin özü vətəndaşlar tərəfindən seçilib. Vətəndaşlara 2-8 dərəcəsində qurbanlıqlar təklif olunub, 28-32 və 30-40 kiloqram çəki dərəcələrində və hər qurbanlığın diri çəkisinin 1 kiloqramı 6 manat 30 qəpikdən hesablanaraq təklif olunur vətəndaşlara. Qurbanlıqları sifariş edilən zaman vətəndaşlar 20 AZN məbləğində ilkin ödəniş ediblər. Bayram əhval-ruhiyyəsi nə qədər güclü olsa da müəyyən qaydaları unutmaq olmaz. Burada isə əsas məsələ heyvan kəsimində sanitar-gigiyenik qaydalara riayət etmək, kəsilən heyvanların nə dərəcədə sağlam və kəsimə yararlı olmasına fikir verməkdir. Bu məqsədlə ölkə üzrə Qida Təhlükəsizliyi Agentliyi 134 heyvan kəsimi satış məntəqəsi təşkil edib. 61 məntəqədə heyvan kəsimi və satışı, 54 məntəqədə qurbanlıq heyvanlara satışı, 19 məntəqədə isə yalnız kəsim xidmətləri vətəndaşlarımıza göstərilir. Bəzi bölgələrdə isə çadır tipli kəsim məntəqələri fəaliyyətdədir və bu məntəqələrin hər birində qurbanlıq heyvanlar baytarlıq nəzarətindən keçməklə, sanitar-gigiyenik tələblər gözlənilməklə kəsilərək heyvan cəmdəkləri vətəndaşlarımıza təqdim olunur. Bu prosesdə iri ticarət şəbəkələri də iştirak edir, yəni vətəndaşlardan qəbul olunan sifarişlər bugün və sabah təqdim olunur. Qurban bayramında imkanı olan adamların qurban kəsmələri və ehtiyacı olan insanlara paylamağı böyük savab sayılır. Odur ki, bayram günlərini xoş, mübarək keçirək. Allah dualarınızı qəbul eləsin. Rəqsanə Nəzirova, Zaur Ağamir, Polad Məmmədov, İTV Xəbər. Allah bütün qurbanları qəbul eləsin.